İnsanlar ilin bütün aylarında toy edib qız köçürür, oğul evləndirir. Təkcə may ayından başqa. Bir çoxu may ayında ailə qurub toy etməyi uğursuz hesab edirlər. Hətta may ayında ailə quran cütlüklərin doğulacaq uşaqlarının normal olmayacağına inananlar da var. Bəziləri isə yasəmən gülünün bu ayda çiçəklənməsinə əsas gətirirlər ki, Ki ya bu gül uğursuzluq gətirir. May Şadlıq evlərinin birində menecer işləyən Amil Əzimov da digər ə, aylara nisbətən may ayında çox az sayda toy keçildiyini bildirdi. May ayından fərqli olaraq aprel, iyun aylarında toylarımız çoxdur. Keçən bizim sarayımızda 8 toyumuz vardı. E, bu isə may ayında ə, 12 toyumuzun olması müştərilərimizi artıq bu inanca inan, inanmadığını göstərir. Apardığımız sorğu zamanı fərqli düşünənləri də rast gəldik. Allahın bütün ayları gözəldir. May ayında həmçinin olma şərti ilə, yəni heç bir problem görmürəm. O, o vaxtdan gəlib bu elə bizim beynimizə, yaddaşlarımıza qalıb ki, may ayında toy eləmə olmaz, amma problem yoxdur. Bir çox insanlar isə may ayında toy etməməyi İslam dini ilə bağlayır. Axund Hacı Fəxriddin Sadıqov məsələyə bu baxımdan aydınlıq gətirməyə çalışdı. Edirəm. Dinimiz İslam dinidir. Kitabımız, müqəddəs kitabımız olan Quran və ya peyğəmbər hədislərinin heç birində belə bir göstəriş yoxdur. Yalnız bir mənbə, belə əsası olmayan bir mənbə, Xristianlıqda may ayında toy bəyan edilməz살. Yəni o da bizə Xristianlıqdan gələn QED-dəki bu fikir təkcə ölkəmizdə deyil, digər ölkələrdə də formalaşıb. Bəzən bu inancın məhz həmin xalqlardan keçici ilə əsas gətirilir. Məsələn, Xristian ailələrinə görə də mayaya ağır hakim qiymətləndirilir. Amma araşdırmamızdan belə nəticəyə gəlmək olar ki, bu fikirlərin heç bir əsası yoxdur, tək i toy olsun. Nuraliy Əsgərzadə, Dirdanə Məlikova, Elizamin Şabanov xəbər xəttində